Hörmətli tamaşaçılar, demək olar ki, iki aya yaxındır ki, bizim ekoaktivistlerin Şuşa-Xankəndi Laçın yolundakı öz qanuni tələblərini irəli sürməsini sizə mütəmadi olaraq çatdırırıq. Bugün də istisna deyil. Düz bugün bu səhər 7 fevral tarixi artıq 58-ci günüdür aksiyanın. Təsəvvür edirsinizmi? Oradakı insanlar yeni ili də orada qarşıladılar. Dünyada, ölkədə baş verən əsas hadisələri də öz, belə deyək, həm orada böyük ekranlar var, əlbəttə ki, Azərbaycan televiziyasından izləyirlər. Və əminəm ki, dünən baş vermiş Türkiyədə bax, bu hadisəni də böyük təəssüf hissi ilə, ürək ağrısı ilə onlar qarşıladılar. Buna rəğmən, onlar durmadan böyük cəsarətlə öz tələblərini irəli sürürlər, Azərbaycanın qanun haqlarını tələb edirlər. Gəlin, indi bağlanaq əməkdaşımız Elnur Tofiqə. Bax, aksiyanın 58-ci gündə nələr yaşanır, daha ətraflı bizə çatdıracaq. Elnur, sabahın xeyir, buyur, söz səndədir. Salam, sabahınız xeyir olsun Tofiq. Biz də sizi və biz izləyən tamaşaçılarımızı artıq 58 gündür davam edən aksiyaların keçirildiyi yerdən, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsindən salamlayırıq. Bəli, bugün aksiyaların 58-ci günüdür və gecə boyu da Şuşaya yenidən qar yağdı. Elə hazırda hər tərəf yenə ağ örpəyə bürünüb. Yəni hava şaxtalıdır, soyuqdur. Amma bütün bunlar aksiya iştirakçılarının əhval ruhiyyəsinə təsir edə bilməyib. Yenə elə səhərin erkən saatlarından gecə boyu olduğu kimi şuarları eşidirik yolun hər iki istiqamətində, həm bizim dayandığımız Laçın, həm də əks istiqamətdə, Xankəndi istiqamətində eyni mənzərə var. Aksiya iştirakçıları tələblərində qətidirlər və yenə şuarlar səsləndirirlər, fərqli dillərdə pankartlar qaldırırlar. Ərazilərimiz cihazların dayandırılmasını tələb edirlər. Artıq 58-ci gündəyik. 58 gündür ki, yəni açıq hava altında, bax bu cür qarlı, şaxtalı, yağışlı havada ekofəallar, vətəndaş cəmiyyəti könüllüləri, bax məhz bu dayandığımız ərazidə öz aksiyalarını inatlı şəkildə davam etdirirlər, ideal şəkildə davam etdirirlər və bildirirlər ki, tələblər yerinə yetirilənə qədər burada dayanacaqlar. Tofiq, ümumiyyətlə aksiya dinç xarakter daşıdığından buradan gün ərzində humanitar məqsədli yüklərin daşınması üçün avtomobillərin keçidinə də imkan yaradılır. Ötən gün çox intensiv bir yol oldu bura. Yəni, ümumilikdə 79 avtomobilin keçidinə aksiya iştirakçıları şərait yaratdı. Onlardan 12-si Beynəlxalq Qızıl Xaç Komitəsinin, digərləri isə ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə məxsus təminat, təchizat və minik avtomobilləri oldu. Yəni, aksiya iştirakçıları bildirir ki, bu barış məqsədi ilə, humanitar məqsədlərlə, yəni istənilən avtomobil, istənilən insan keçə bilər. Yetər ki, bu sülh məqsədi ilə olsun, amma artıq 58 gündür məhz bu yoldan qanunsuz yüklərin daşınması artıq dayandırılıb. Hələ ki, səhər saatlarıdır, yəni səhər saat 8-də hər gün olduğu kimi aksiya iştirakçıları dövlət himnimizi səsləndirməklə günə başladılar. Bugün də elə biz onun şahidi olduq və gün ərzində gecə, gündüz demədən bu şuarlar yenə səsləndiriləcək, yenə tələblər irəli sürüləcək. Təəssüflər olsun ki, hələ də aksiya iştirakçılarının tələbləri tam ödənməmiş qalmaqdadır. Yəni, bildirirlər ki, tələblər yerinə yetirilənə qədər burada dayanacaqlar. Tofiq, hələ gün yeni başlayır, bizdən hələlik bu qədər. Söz yenidən sizdədir. Çox sağ olun, Nur. Aksiya iştirakçılarının bu mübarizinin davamlı olması diləyi ilə verilişimizi davam etdiririk. Əziz dostlar.